Abşeron rayon Ceyranbatan qəsəbəsindəki bir nömrəli tam orta məktəbi cari təmir işlərini başa vuraraq yeni dərs ilinə tam hazır vəziyyətə gətirilib. 1983-cü ildən fəaliyyət göstərən təhsil ocağı müasir standartlara uyğun təmir olunub. Yeni avadanlıq və cihazlarla təchiz olunan laboratoriya, fən kabinetləri, idman zalı sentyabrda şagirdlərin istifadəsinə veriləcək. Daim şagirdlərimizin bilik səviyyəsi ilə seçilən məktəbimizin şagirdləri ötən tədris ilində Ümumi Respublika üzrə keçirilən müsabiqələrdə layiqli yerlər tutmuşlar. Ötən tədris ilində Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən ən yaxşı təqdimat müsabiqəsində şagirdimiz Fidan ikinci yerə layiq görülmüşdür Respublika üzrə. Ədəbiyyat biliciləri müsabiqəsində şagirdimiz Səltənət həvəsləndirici yerə layiq görülmüşdür. Respublikanın bütün ümumtəhsil məktəblərində olduğu kimi artıq bizim məktəbdə, Abşeron rayon Ceyranbatan qəsəbə bir nömrəli məktəbdə bilik gününün astanasındadır. Məktəbimiz bilik gününə tam hazırdır. Cari təmir işləri bitmişdir. Sinif otaqlarımız yeni tədris ili üçün hazır vəziyyətə gətirilmişdir. Direktor məktəbin bu ilki tələbə qəbulundan da danışdı və nəticələrə görə tələbə adını qazanan məzunları, eləcə də pedaqoji kollektivi təbrik etdi. Məktəbimiz təhsil səviyyəsinə görə həmişə sayılıb seçilən məktəblərdən olmuşdur. Ötən ildə bizim məzunlarımızdan biri 700 bal toplamışdır. Bu il isə məktəbimizi bitirən məzunlardan 67 nəfər ali məktəblərə sənəd vermişdir. Onlardan 63 nəfəri ali məktəblərə qəbul olmuşdur. 2 nəfər 600-dən çox bal toplayan məzunumuz var. Məktəbimizi bitirən ali məktəblərə qəbul olan məzunlarımızı bir daha təbrik edirəm. Onlara vətənimizə, xalqımıza, millətimizə layiqli vətəndaş olmalarını diləyirəm. Məlumat üçün bildirək ki, Ceyranbatan qəsəbə bir nömrəli tam orta məktəbində hazırda 1800-ə yaxın şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 169 pedaqoji kollektiv məşğul olur. Gülbahar Ülkər, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.